Salam dəyərli qonaqlar, hörmətli tədbir iştirakçıları, xanımlar və cənablar, dəyərli müəllimlər və dəyərli valideynlərimiz. Bugün gözəli tarixin ən qətibrarları ilə bir şan və usta aşıqlarının sayəsində unikallığını qoruyaraq, müasir günümüzə qədər gələn Azərbaycan aşıq sənətini işıqdan qalmaşmışıq. Aşıq sənəti qədimliyi ilə yanaşı geniş bir tarixi coğrafiyanı özünə itibar edir. Bilişimliyimizin təsdiqi olan aşıq sənəti ulu babaların bizlərə bəxş etdiyi ən böyük əlmaqamdır. Öz şəxsiyyətində musiqiçi, dastancı, şair və söz ustası sənətlərini qoxlayan Azərbaycan aşıqları ən qədim xalq peşəkar musiqi əmrlərinin ölçü daşıyıcılarından biri sayılırlar. Qədim mədəniyyət irsinə malik olan Azərbaycan aşıq sənəti Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Fondunun prezidenti Mehriban Xanım Əliyevanın dağılmaz səylər nəticəsində 2009-cu ildə UNESCO-nun qeyri-maddi mədəni isminin reprezentativ siyasətə daxil edilməsindən sonra böyük sürətlə yeni inkişaf yoluna qədər qoydu və aşıq sənətinin saz ifaçılığını incəsənət məktəblərində, pəlliclərdə, uşaq musiqi məktəblərində, Azərbaycan Milli Konservatoriyasında, Mədəniyyət və İncəsənət Universitetində uğurla tədrisi başladı. Bu işin nəticəsi olaraq yeni ifaçılar, yeni sazçı qruplar formalaşdı ki, bugün konsertdə toplaşdığımız bu qruplardan biri də Cəngi Sazçı Folklor qrupudur. Respublikamızda keçirilən aşırı müsabiqələri, Beynəlxalq Aşıq Festivalları, gənc nəslin aşıqların sazçı ifaçılarının yetişdirilməsi üçün böyük imkanlar yaratmışdır. Bu kimi tədbirlərin davamı olaraq, bugünkü konsert proqramının təşkilində məqsəd bu qrupun tam heyətlə, geniş kütləyə təqdimatı, sazçı gənclərdə səhnə vərdişlərinin, sağlam rəqabətin, sağlam rəqabət ümidinin qorulaşması ilə ibarətdir. Hürmətli tədbir iştirakçıları, biz hədərə çəkən tədbirimizə başlamamışdan öncə artıq neçə illərdir böyük zəfərlə, böyük qələbə sevincini yaşayırıq və bu qələbə sevincini bizlərə yaşadan dəyərli qazilərimiz, şəhidlərimiz olub. İstərdik ki, şəhidlərimizin əziz xatirəsini bir də gəlifini var, yad edək. Dəyərli qonaqlar, bugün bizlərlə bu tədbirdə çox dəyərli insanlar əyləşib və hər tədbiri artıq neçə illərdir mən qurbladım, dəyərli şəhidlərimiz, qazilərimiz var, bizə bu zəfəri yaşadan və hər tədbirdə baş tacı olan şəhid ailələri var. Bugün bizim tədbirimizdə dəyərli şəhid anamız var. İstəyirə ilk çıxışı söz üçün verək dəyərli şəhid anamız. Abşeron Qızı Regional Mədəni İdarəsinin Abşeron Rayonu üzrə baş məsləhətçisi, Şəhid Analarına Dəstək İctimai Birliyi sədri, dəyərli Adil Şəhidimiz, Əbdülməcidin anası Ceyhan Xanım Həsənovaya. Hörmətli tədbir iştirakçıları, dəyərli qonaqlarımız, ustalarımız, hər birinizi gözəl məkanda, gözəl yaz günündə Abşeron Qızı Regional Mədəni İdarəsinin tabiq edilməsi olan Abşeron Rayon Mədəniyyət Mərkəzində görməkdən məmnunum. Sizlərin hər birinə bugünkü konsertdə gözəl gənclərimizin gözəl ifaçılıq konsertində hər birinizi xoş istirahətlər arz edirəm. Üzrə aşıq sənətindən gözəl aparıcımız Adil oğlumuz çox gözəl məlumat verdi və bizim ustalarımızın qarşısında aşıq sənəti haqqında mən geniş məlumat verə bilmərəm, çünki onların qarşısında bunu danışmaq mənə düşməz. Bircə onu deyə bilərək ki, Azərbaycan xalqı çox zəngin, milli mədəniyyətə malikdir və tarix boyu öz zəngin yaradıcılığını hər zaman qoruyub saxlamış və
Bununla da özünün milli kimliyini yaratmıştır. Dünyada Azərbaycan mədəniyyətinin qorunub saxlanmasında, əlbəttə ki, aşıq sənətinin tanıdılmasında, inkişaf etdirilməsində bizim Heydər Əliyev Fondunun prezidenti UNESCO və UNESCO-nun Qışmeranlı səfiri Mehriban Əliyevanın böyük xidmətləri vardır. 2009-cu ildə qeyd edilən kimi UNESCO-nun qeyri-maddi mənəvi iş siyasına daxil olan aşıq sənəti bugün əlbəttə ki, bütün dünyada tanınan folklor sənətindən biridir. Bəli, hər bir xalqın folkloru onun mədəniyyət güzgüsüdür. Ümumiyyətlə, güzgüsüdür. Bu güzgüdə hər bir xalqın mədəniyyəti, tarixi, onun adət ənənələri görə bilərik bu güzgüdə. Bizim deməli, qədim irsə tarixə malik olan həm aşıq sənəti, həm muğam sənəti ümumiyyətlə istər el adət el şənliklərində, toylarda, hətta deyərdim kədərli günlərdə belə insanların mənəvi dəstəyi olmuşdur. Nə deyim, yəni aşıq sənəti ümumiyyətlə Azərbaycanda son dövrlərdə daha da çox inkişaf etdirilmişdir. Bununla bağlı həm uşaq musiqi məktəblərində, musiqi kollejlərində, Milli Musiqi Akademiyasında yəni bu sənətin inkişaf etdirilməsi davam etdirilir və bununla bağlı həm şagirdlərimiz böyük müsətlə təhsil alırlar və bugün onların ifasında biz konsertini onların dinləyəcəyik. Əlbəttə ki, bu bizim Azərbaycan xalqının milli mənəvi dəyərlərə böyük dəyər verməsidir. Azərbaycan xalqının əlbəttə ki, dəyərlərinin, milli mənəvi dəyərlərinin yaşadılmasıdır, onları gələcək nəslə ötürməsidir. Bu iki konsertdə hər birinizə xoş istirahətlər arzu edirəm. Gələn qonaqlara bir daha xoş gəlmişsiniz deyirəm və sizlər də nə deyim, hər birinizə xoş istirahətlər bir daha arzu edirəm. Sağ olun, diqqətiniz üçün. Sağ olun. Təşəkkürümüzü bildirir dəyərli şəhid anamıza Ceyran xanıma. İndi isə çıxış üçün söz verilir Azərbaycan Aşıqlar Birliyinin sədri, əməkdar elm xadimi, dövlət mükafatı laureatı, teologiya elmlər doktoru, professor Məhərrəm Qasımlı. Çeşmə Sazçı Folklor Qrupu,
Misiri Sazcı Folklor Grubu, Qarabağ Cəngi Folklor, Ruhani Folklor Grubu, eyni Sazcı Folklor Grubları var. Bunların içərisindən çox istedadlı adamlar çıxacaq, şübhəsizdir. Amma yenə də bütün hallarda sizə dəstək verməliyik. Burada bizim böyük bir aqsaqqalımız gəlib. İndi görəcəksiniz onu. Nizam kişi, Nizam Abbasov, Azərbaycan Azərbaycan Qalaman sənətinin qaribeylərindən biridir. Çox nəhəng bir sənətkardır. Nurlanın da babasıdır, doğma babasıdır, elə hamımızın da aqsaqqalımızdır. O Gədəbəydən gəlib və bugün bu yeni nəsil ifaçılarına dəstək verməyə gəlib. İstəyərik, hətta bir-iki yerdə o özünün ifasınla da feyziyab eləsin hamımızı. Nə demək istəyirəm son olaraq? Qoy saz söz həmişə sizin üzərinizdə işıq salsın. Bu sazın sözün işığı sizi irəliyə doğru aparacaq. Bundan sonra kolejlərdə təhsil alacaqsınız, universitetlərdə, konservatoriyada təhsil alacaqsınız və sizin istiqamətləriniz getdikcə də böyüyəcək. Mən yenə də deyirəm, sizin içərinizdən istedadlı musiqiçilər, musiqişünaslar, saz müəllimləri çıxar, aşıqlar çıxar və o yolun açılmasına hər bir dəstək verdik. Burada bax, Samirə Əliyeva bizim İncəsənət Universitetində kafedrə, Aşıq Sənət kafedrası müdürü gəlibdi. O özü də diqqət yetirəcək və yetirir də ki, yeni nəsil gəlməlidir və onları zaman içərisində meydana çıxaracaq. Mən nurlarla bu proqrama baxmışam, proqram çox zəngin, dolğundur və inşallah tədbirin sonunda yeni ifaçılarımızı bütün mənalarında dəstəkləmək üçün onlara müəyyən hədiyələr verəcəyik, müəyyən təqdimatlar eləyəcəyik, onun tədbirimizin sonunda gerçəkləşdirəcəyik. İndilik isə hamınızla birlikdə istəyirik ki, məclisimizə başlayaq. Gözəl qaparınızı qalın. Təşəkkürümüzü bildirdik. Bizə çıxış üçün söz verir Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Aşıq Sənəti Kabiliyasının müdürü, sənətşünaslıq elmi üzrə fəlsəfə doktoru, əməkdar mədəniyyət işçisi Samirə xanım Əliyevaya. Samirə xanım gəlir həm də deyir ki, Samirə xanım artıq son zamanlar efirlərimizdə yenən bir çox verilişlərdə təkcə Aşıq Sənəti üzrə deyil, milli və dünya musiqilərinin bütün janrlarında bizi təmsil edir və bütün dünyaya təqdim olur. Təşəkkürümüzü bildiririk. Səmrə xanım, buyurun, söz sizinlə. Çox təşəkkür edirəm. Salamlayıram bütün qulaqlarımızı. Bugün həqiqətən də saz söz bayramıdır hər birimiz üçün. Vaxtı ilə mən özüm də Mədəniyyət və İncəsənət Universitetinin tələbəsi olmuşam. Amma təəssüflər olsun ki, mən tələbə olduğum illərdə aşıq sənəti ixtisası tədris olunmurdu. Daha sonralar həmin universitetdə aşıq sənəti ixtisas kimi tədris olundu və daha sonra kafedrə yaradıldı və bu yöndə çox böyük əməyi olan insanlar var. Onlardan ən önündə gedənlər bizim dəyərli professorumuz Məhərrəm Qasımlıdır. Mən istəyirəm Məhərrəm Qasımlıdır. Bizim hər birimiz, bütün əlinə saz alan, aşıq sənətini təbliğ edən, aşıq sənətini sevən, yaşadan hər kəs sizlərə təşəkkür borcumuz var Məhərrəm Qasımlıdır. Çünki özünüz də qeyd edirdiniz ki, zaman dəyişir, vaxt var idi ki, ustad şəhid ənənəsi ilə ötürülürdü aşıq sənəti gələcək nəsillərə. Amma bugün çox böyük tələbat var idi ki, musiqi məktəblərində, ali təhsil ocaqlarında aşıq sənəti tədris olunsun və sayənizdə bugün bizlər ilk qaranquşları aşıq sənətinin ali təhsil ocağında tədris edən aşıqlardan ilk olanlardanım və mənim üçün çox qürur vericidir ki, hər ildən ilə aşıq sənətinə qəbul olmaq istəyən, aşıq sənətinə yerənmək istəyən
yeni nesil artır. Bu çok büyük gurur verici hissi. Ve esas büyük gurur verici hissi odur ki, mezun olan talebeler, herisi bir musiqi məktəbində, hansısa bir mədəniyyət ocağında bu sənəti inkişaf etdirir, tədris edir, özü də bir yeni nəsil gətirir bu sənətə. Bunlardan da bugün bizə öz sənətini və öz müəllimlik bacarığının bir hesabat konsertini təqdim edən Nurlandır. Mən Nurlan müəllimimiz. Daha doğrusu, nə xoşdur, zamanında tələbəmiz olan bugün Nurlan müəllim deyə ona müraciət edirik. Mən bu yolda Nurlan müəllimə və onun simasında burada digər bizim məzunlarımız əyləşib, gənc aşıqlarımız əyləşib, hər bir uğurlar arzulayıram. Bu çətin yolda, bu məsuliyyətli yolda böyük uğurlar arzulayıram. Və sizlərə də böyük istəyim, arzum, əziz tamaşaçılarınız, saz sevərlərimiz, əsas istəyim, arzum odur ki, gəlin bu sənəti bərabər qoruyaq, yaşadaq və buna, bu yolda da bizim bir-birimizə həmişə ehtiyacımız var. Uğurlar arzulayıram, Nurlan başlamaqla. Təşəkkürümüzü bildirdik. Özünün sənətinin qurumu olduğu dəyərli xanımımız, sadifasımız Aşıq xanım. Samirə xanım Əliyeva. Alqışlar bir daha Samirə xanıma. Təşəkkürümüzü bildirirəm. Gəncimizi bədii səsini keçi dalır qartır. Cəngi Sazçı Qonfu qrupunun ifalarını, ilk ifasını sizə təqdim edəcəyik. Paşa Köşkü. Qrupun rəhbəri Nurlan Məmmədli, ifa edirlər Kumar Süleymanlı, Eltar Sadıqov, Qeyal Məmmədov, Nərgin Məmmədli, Nuran Məhərdəmov, Kumar. Qurbanlı Fəlif Süleym Sadə və Şahin Yusif Sadə. Buyursunlar. Salam dəyərli qonaqlar, hörmətli tədbir iştirakçıları, xanımlar, qızanlar. İlk öncə hər birinizə dərin təşəkkürümü bilirəm ki, dəyərli vaxtınızdan ayrıb bugünkü konsertimizdə iştirak edirsiniz. Öz adına və bütün iştirakçılar adına təşəkkür edirəm. İlhamıza başlamazdan əvvəl istərdim qrup haqqında qısa olaraq bir məlumat verim. İlk dəfə qrup olaraq 2016-cı ildə Abşeron Aşıqlar qrupu adına iştirak fəaliyyətə başlamışıq. Məkan da təsadüfi deyil, məhz bu məkanla 2016-cı ilin mart ayında ilk qrup olaraq konsertimizi bu məkanda vermişik. Ona görə də bu məkanda olmadığına görə, həm də iş çalışdığım müəssisə olduğuna görə bu məkanı seçdik. Və ilk ifamızı da məhz vətənimiz olan Azərbaycana əsirlədik. Sözlər Sənət qrupun Azərbaycan Qoşu Göktaş qrupası. Thank you.
Dəmli cəngi, cəngi turoxu. İfa edir, yenidən sizlərin qarşısı cəngi, saçı folklor qrupu. Buyursunlar. Ama bugün bu sahnede
bizim Cəmi Sasıqovba qrupuna dəstək üçün növbəti aşıq qrupumuz gəlib. Onları dəvət edəcək öz gözəlliyi ifası ilə kərəm gözəlləməsi ifadə edəcəklər. Çıxış edir Abşeron 11 illik musiqi məktəbinin Abşeron Aşıqlar qrupu. Qrupun rəhbəri Sahil Qasımov və Nəsib Həsənov. Çıxış edirlər Kamal Hacıxanov, Teymur Teymurov, Yusif Qazoğlu, İlkin Yusifli, Saadəttin Nərmanov. Bir daha bizim qrupun alışlarımızda. Təşəkkürlər.
küçük, kısaca bir haşiye çıkar. Bugün Abşeron'da, Kırdalan'da ilk defa tedris olunan aşık senetinin 30 illik yübileyidir. Ben isterdim ki kısaca malumat vereyim ve alkışlarımı tebrik edeyim. İlk defa olarak 1994. ilde 30 Aprilinde bizim değerli İlham Mamakov, bizim Abşeron Rayon Medeniyet Merkezi'nin belli rehberi. O vaxtlar Abşeron Rayonu'nda Müsiki Mektəbinin direktor olan vaxtlarda ilk defa olarak Cənab nazirimiz, əvvəlki Cənab nazirimiz Bulav Bildoğlu'nun vaxtında müraciət etmişdir və ilk dəfə olaraq 30 aprel Abşeronda, Qırdalanda aşıq sənəti tədris olunmağa başlamışdır və ilk aşıqlar qrupu yaranmışdır. Qrupumuzun müəllimi olmuşdur olan Həsən İncəli və bugün 30 aprel ilk dəfə olaraq və 30 yaş tamam olur. İstərdim ki, biz İlham Mamakov bir gürültülü alqışlayalım və təbrik edirik onda. Məsələn, əməyi sayəsində ilk dəfə olaraq Abşeronumuzda aşıq sənəti tədris olunmağa başlamışdır. İndi isə yenidən ifasını dinləyəcək bizim qrupumuzun Osmanlı divani. Çıxış edir Amir Qəhrəmanlı, Turqay Mirbubəbir Qudayev, Nərgün Məhmədli, Cahil Ələskərli, Dəniz Həsənova, Mirzə Mustafa Zadə, Fəli Rüstəm Zadə, Şahin Hüsnü Zadə. Buyurunuzlar. Thank you.
Hacar Gözlemesi, Çırşetinler Nuray Zeynallı, Gülay Zeynallı, Balaban'da Orhan Fultanov, Nagara'da Meherden Yerramanov, Yoşanagar'da Meyraç Seyidli. Kim bilmez, beni şimdi
Dərdi İbani, çıxış edirlər Nurlan Məhmədli, Amir Qəhrəmanlı, İlfar Sadıqov, Ömər Əliyev, Cahil Ələskərli, Dəniz Həsənova, Allahlıyım, Fərəndər Qurbanzadə, Ülkin İskəndərov, Kınar Qurbanlı, Dirəşən Həsənov, Nağrada Məhəllər Qəhrəmanov, Qoşu Nağrada Mihraç Seyilli.
Misiri, çıxış edir Nurlan Məhmədli, Şahin Yusifzadə, Turqay Qurtudayev, Nuran Məhərrəmov, Nərmin Məhmədli, Real Məhmədov, Sənan Qasımov, Bəli Rüstəmzadə, Amin Qəhrəman.
Belə deyək ki, ordusunu çağırsın, gəlsin. Şahmiyar da mən dəvət edirəm, Şahmiyar Mikailovunu. Bizim orada hədiyələrimiz var, onları da gətirəcəyik. Onu deyim ki, ifalar çox maraqlıydı. Mən qrup ifalarımıza çox mükəmməlliyi gördüm. İki də oğlan gəldi, ifa elədi, dübeydiydi, səhv eləmirəmsə, söz qonu, qanuna qurban olun. Onlar çox aşıqlara meydan oxuyacaq bir ifa ortaya qoydular, həqiqətən. Adları yaxında qalmadır. Nuran və Rüya, onların ifaları unutulmazdır. Yaxın zamanlarında bir nəsəhətliyə mən o iki oğlanı çağırdım səhniyə. Televiziyaya, oradan da qoy Azərbaycan xalqı görsün ki, nə cür dübeyti oxuyan oğullar var, var olsun da. Digər ifaçıların hamısı bir-birinə gözəl idi. Koroğlular, Misrilər, Osmanlı divanesi, bütün ifalar bir-birinə gözəl idi. Son olaraq da Azərbaycan və Türkiyə bayraqlarının Turan marşı istiqamətində dalgalanması həqiqətən hamımıza qürur yaşatdı. Sizlər də bütün varlığınızla əl çaldınız, bizləri də sevindirdik. Mən istəyirəm ki, bax, bu gözəl ordunun əvvəla geyimləriniz çox gözəldir. Çox gözəl geyimləriniz var. Uşaqlar çox eşqlə, məhəbbətlə çaldılar, oxudular. Saza bu böyük məhəbbət həm də Azərbaycan xalqına, Azərbaycan dövlətinə, Azərbaycan milli mənəv varlığına bağlılığının ifadəsidir. O duyğunu, o düşüncəni yaratdıq üçün Nurlan həqiqətən mənim tələbəmə təşəkkürlər edirik. Bir çox dəyərli işlər görəcəyini də bundan sonra mən hesab edirəm ki, proqnozlaşdıra bilərik. Və Samirə xanım özü də bilir ki, bu tələbəmizin nə qədər böyük enerjisi var, nə qədər böyük potensialı var, onlar göstərəcəkdir. Mən Samirə xanımı da dəvət edirəm, qoy gəlsin buraya. O da gəlsin, bu şeyləri çıxan kişilər oradan bizim təşəkkürnamələr hazırlamışıq, onlar hardadır, onları da gətirir. Bu uşaqların hamısına çox gözəl günlər arzulayam, Samirə xanım, sözünüz varsa deyiniz. Mən ancaq böyük təşəkkürümü bildirə bilərəm. Həqiqətən burada böyük zəhmət var, böyük əziyyət var. Mən bir bəlli kimi bilirəm ki, tələbə ilə işləmək necə çətindir, amma bu qədər yaşlı çox kiçik olan uşaqlarla işləmək nə qədər zəhmət, səbr tələb edir. Mən istəyərdim ki, Nurlan müəllimi o zəhmətini, o səbrini, o fədakarlığını bir gürültülər qısalarlarında Cəngi Saçıq Oxu qorusunun konsertində uğurlu çıxışına görə
Kırdaman şəhər məktəbi, digər cəngi qrupuzluqların hamısına olan müəllimləri və ifaçılarıdır. Hamısına... Oxu gəlsin mən. Kırdaman o dediyi müzik məktəbi müəllimi sahib o zaman. Gəl, sahib. Qoy gəlsin. Biskidə ifaçıların hər birinə verilir. Burada Əkbər Cəfərovun havalarıdır, ifalarıdır. Ədalət Nəsibovun satçı ifaları və deməli bizim aşıqlar vətən müharibəsindəki qələbənin təhərini öyrəyən kimi ki, bunlar təqdim olunur. Və sahildə biz mən çox güvəndiyiniz istedadlı ifaçı da gözəl müəllimdir. Səsi də gördünüz nə qədər mübarək bir səsidir. Var olun. Kırdalan 11-li musiqi məktəbinin müəllimi Nəsir Qasanov. Gəl, Nəsir, gəl. Nərbin Məmmədli. Dəniz Həsənova. Nuray Zeynalı. Gülayət Zeynalı. Mir Həsən Həsənov. Teymur Teymurov. Kamal Hacıxanov. İlkin Yusifli. Bu qədər tərifnamə heç vaxt verilmir. Üç dəfədir ki, bu qədər tərifnamə. Yusif Yardımlı. Saadettin Nermanov. Cahil Ələsgərli. Reyal Məmmədov. Amir Qəhrəmanov. Pınar Qurbanlı. Səməndər Qurbanzadə. Şahin Yusifzadə. Fərid Rüstəmzadə. Ömər Əliyev.
Kenan Qasımov. Ertan Sadıqov. Tuna Süleymanlı. Mehraç Hüseyinli. Keramet Abbasov. Zöhra Əliyev. Məhərrəm Qəhrəmanov. Nuran Qəhrəmanov.